Bu filmdə Bumin xagan səninlə eyni yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Mə? Dostlar, mən Bumin xaganam. Göy Türk dövlətinin qurucusuyam. Məni yaxından tanımağ istəyirsinizmi? Onda başqa yax. Anadan olduğum 6-cı əsrdə Türk qoyları köçəri həyat sürürdü. Türk tayfa başçılarından biri olan atamın adı Nadul idi. Şimali Çində bəzi qarışıqlıqlar yarandıqdan sonra türk qoyları Altay dağlarına sığınmaq məcburiyyətində qaldı. O dövrdə cücənlər olaraq adlandırılan çinlilərdən aslı idik. Altay dağlarında ənənəvi peşəmiz olan dəmirciliklə məşğul olurduq. Asiyanın ən yaxşı silahlarını biz düzəldirdik. Dəmirdən və atdan yaxşı başımız çıxdığı üçün Asiyadakı digər cəmiyyətlərə nəzərən üstün sayılırdıq. 534-cü ildə Tapqaç imperatorluğu idarəçiləri ilə bəzi münasibətlər qurdum. Tapqaç ailəsinin qızı ilə evləndim. Beləliklə, Orta Asiyanın nüfuzlu bir gücü halına gəldim. 552-ci ildə mənim idarəmdəki türklər Cüzən ölkəsinə qarşı hücuma keçdi. Cüzən ordusu döyüşü uduzdu və başqa bir dövlətin himayəsi altına girdi. Mən də Cüzən torpaqlarını ələ keçirdim. Bu qələbədən sonra qərargahımın yerləşdiyi yerə qayıtdım burada böyük şənliklər edildi. Ondan sonra ediləcək işləri müzakirə etmək üçün böyük bir qurulta yay keçirildi. Bu qurultaqda bütün komandirlər iştirak etdi. Mən də o qurultaqda xaqan unvanını aldım və bu minxaqan olaraq tanındım. Beləliklə Göy Türk dövləti qurulmuş oldu. Orxon vadisini özümüzə məskən olaraq seçdik. Çadırımın qabağına canavar başlı bir bayraq ucaldıldı. Hökmdarlığımı elan etdikdən sonra qardaşım İstəmiyə ölkənin qəhr bölgəsinin idarəsini verdim. Qardaşım İstəmi yeni yerlər fəth edərək Göy Türk dövlətini böyüttü. Digər türk boyları da qurduğumuz bu birlliyə qatıldılar. Belə böyük bir əraziyə sahib olmaq asan değildi. Ancaq Göy Türk idarəetməsi olaraq bu çətinliyin öhdəsindən gəldik. Dövlət təşkilatımızı qurarkən qədim türk adət və ənənələrindən də çox faydalandım. Daha sonra Çin ilə münasibətlərimizi yaxşılaşdırmağa və ticarət əlaqələri qurmağa çalışdım. Çinlilərlə torpaq məhsulları, heyvan məhsulları və ipək ticarət etdik. Köy Türk dövləti hər cəhətdən inkişaf etmiş bir dövlət xüsusiyyətini sərgüləyirdi. İdarəçilər və idarə olunanlar öz vəzifələrini layiqincə yerinə yetirirdilər. Daha sonra gələnlər də bu sistemi davam etdirdilər. Bu sistemə sahib çıxanlar dünyanın ən gözəl dövlətləri oldular dünyaya hökm edib mədəniyyətlərə istiqamət verdilər. Qurduğumuz dövlət tarixdə türk adı ilə qurulan ilk dövlət idi. Türk cəmiyyətinin millətləşmə periodundakı ən vacib şəxslərdən biri oldu. Qardaşım sistemi ilə qurduğumuz dövlət türk tarixinin başlanğıcı hesab olunur. Köy türk dövləti hər cəhətdən müasir bir dövlət idi. Anlayış və təşkilat quruluşu daha sonrakı türk dövlətlərinin də təməli oldu. Əziz uşaqlar, Ümid etdiyim həyat hekayəm sizin üçün ibretnamiz olmuşdur. Siz də həqiqətən inanar və çox çalışarsanız məqsədinizə çata bilərsiniz. Bundan əlavə, dürüst və ədalətli olmağı da diqqət edin. Beləliklə, ətrafınızdakı insanların hörmətini qazana bilərsiniz.